Nə qəşəng olmusan ay qız. Çox sağ ol Balaşka. Mən də uje hamı kimi botoks elədim də, belə yığdırdım da, özü dartdılar. Qadim deyir ki, o elə mənim mamamdır. Sən niyə gülmürsən Vəfa? Gülürəm də, gərək ağzım qulaqlarıma getsin. Yaxşı botoks deyələ gülərəm. Bu belə gülüm bilmirəm də mən. Belə Dəfə 5 saat sən çay süzmüşük, soyuyur axı. Ay qız, ты придурок что ли? İsti çay içə bilmirəm. Ты знаешь что mən botoks eləmişəm. Dolğu zad əriyib gedəcək hamısı. Ondan sonra patron çırtdayacam mən. A, Vəfa sən nə edirsən? Körsən, görmürsən, ruçka götürürəm. Əyil götür də. Əylə bilsəm əylərəm də, demirəm botoks eləmişəm. 5-6 saat aşağı baxa bilmərəm. Dolqa göyə, dolqa yuxarı. Baba gedəm niyə? bilmirəm necə deyim. Baban rəhmətə gedir Vəfa. Sən Babam, Allah rəhmət eləsin, başın sağ olsun. onda mən gedim də müdür. Gülə Vəfa, prosta sənin baban ölüm xəbərini almısan. Bir ağla, şoka düş, bir Olsun, bax nə olsun ki, mən indi 30 yaşıma kimi baxıb o böyüdüb, o saxlayıb da. Mən indi gözümdən yaş gəlmirdi. O demək deyil ki, pis olmuram. No prosta botoksa görə eləyə bilmirəm də, bu mimikanı eləyə bilmirəm. Qaqraz 7-sində ağlayacağam, bir həftə keçəcək, onda doyunca ağlayacağam. Rahat olarsınız day məndən, əl çəkərsiniz. hə, 7-sində ağlaya biləcəksən. 7-sində